Fakt yoxlama təşəbbüs olaraq siyasətçilərin, ictimai şəxslərin, publik fiqurların açıqlamaları nə qədər doğru olub-olmadığını və yaxud da sosial media hesablarında paylaşılan xəbərlərin, media qurumlarının paylaşdığı xəbərlərin, cəmiyyətdə olan miflərin, propaganda nümunələrinin həqiqəti nə qədər əks etdirib etdirmədiyini yoxlayan təşəbbüsdür. Fakt yoxlamanın iki əsas deməli belə deyək də qolu var, metodu var. Biri var ənənəvi metod. Bu metodda sırf siyasətçilərin, publik şəxslərin, ictimai tanınan şəxslərin açıqlamaları yoxlanılır. Yeni trend var son illərdə formalaşan. O trend də daha çox media qurumlarının xəbərlərinin, sosial media hesablarında paylaşılan xəbərlərin dezinformasiya olub-olmadığını yoxlayır. Fakt yoxlama təşəbbüs olaraq əslində uzun müddətdir davam edən bir təşəbbüsdür. 90-cı illərin əvvəllərində məsəl üçün hal-hazırda fəaliyyət göstərən Snopes kimi saytlar var ki, onlar 90-cı illərdən fəaliyyət göstərirlər. Onlar daha çox dezinformasiyaları, cəmiyyətdə olan mifləri falan yoxlayırlar, amma nəticə etibarilə o da fakt yoxlama prosesidir. Amma 2000-lərin əvvəlindən etibarən təxminən 2003-də fact-check orqan yaranması ilə 2007-də PolitiFact-ın yaranması ilə bu trend daha da inkişaf elədi. Amma əsas belə deyək, sürətli inkişaf 2010-lardan sonradır. Hətta 2010-lardan sonra o qədər sürətli artmağa başladı ki, bu tip təşəbbüslər 2015-də bir şəbəkə yaratmaq qərarına gəldilər. Beynəlxalq fakt yoxlama şəbəkəsi adında bir şəbəkədir, IFC, International Fact Checking Network. Bu bütün belə deyək, fakt yoxlama prosesi ilə məşğul olan, təşəbbüs ilə məşğul olan qurumları birləşdirir. Onların davamlı olaraq zirvə görüşlərini təşkil edir, onların belə deyək, problemlərin həll olunmasında dəstək göstərir bu və digər şəkildə. Və onlar öz prinsiplərini müəyyən ediblər, hansı ki, o prinsiplərə, ancaq o prinsiplərə riayət edən və yaxud da riayət elədiyini təsdiqləyən, sübut edən qurumları müraciət edirlər və həmin qurumların müraciətlərini qəbul edib, üzv eləyirlər və üzv etdikdən sonra onlara bir belə deyək, ştamp hədiyyə eləyirlər saytlarında göstərmək üçün ki, onlar həqiqətən də beynəlxalq fakt yoxlama şəbəkəsinə üzvdürlər. Prinsipləri müxtəlifdir onların. Əsas prinsiplər tərəfsizlikdir təbii ki. Bütün fakt yoxlama işi ilə məşğul olan həm qurumlar, həm şəxslər tərəfsiz olmalıdırlar, müstəqil olmalıdırlar. Fəaliyyətlərində heç bir siyasi tərəflilik olmamalıdır. Bu fakt checkerlərə, yəni fakt yoxlama işinə məşğul olan şəxslərə də aiddir. Onlar heç bir şəkildə nəinki partiyaya üzv olmaq, dəstəkləmək, hətta seçki kampaniyasında belə heç kimi dəstəkləyə bilməzlər, çünki öz tərəfsizliklərini qorumalıdırlar. Digər məsələn bir prinsipləri var, mənbələrin şəffaflığı. Fakt yoxlama işi ilə məşğul olan hər kəs bunu açıq mənbələr hesabına eləməlidir. Yəni hamıya məlum olan, hamının gördüyü, hamının özünün çata biləcəyi mənbələrdir. Yəni məsələn mənim filan nazirlikdə bir dostum var, filan məlumatı verib mənə, ona görə mən bu xəbəri təsdiqləyirəm və yaxud təsdiqləmirəm. Belə olmur. Hamı o mənbələrə çatımlı olmalıdır. Fakt yoxlama ilə məşğul olan hazırda yüzü belə deyək, deaktiv olmaqla davamsız fəaliyyət göstərməli ümumilikdə 400 bu tip qurum var. Yəni 300-ü aktiv şəkildə fəaliyyət göstərir. Dünyanın müxtəlif yerlərində fəaliyyət göstərirlər. ABŞ-dan tutmuş, Yaponiyada, Avstraliyada, Avropada, Kanadada çoxdur. Hətta bəzi İran kimi dövlətlərin də mediasını, siyasətçilərin açıqlamalarını yoxlayan fakt yoxlama qurumları var. Düzdür, onlar Kanada mərkəzlidirlər bildiyim qədərilə. Yəni İranlı güman ki, mühacirlərin qurduğu bir belə deyim, fakt yoxla təşəbbüsüdür. Amma nəticə etibarilə İranlı siyasətçilərin açıqlamalarını yoxlayıb və cəmiyyəti məlumatlandırırlar. Bu trend o qədər inkişaf eləyib ki, o qədər belə deyək, diqqət mərkəzindədir ki, artıq nəinki ayrıca qurumlar fəaliyyət göstərirlər, eyni zamanda nəhəng media qurumlarının tərkibində, məsələn, Associated Press-də, CNN-də, Reuters-də, redaksiya heyətində onlar xüsusi bir tim, qrup saxlayırlar sırf faktları yoxlamaları üçün. O faktı yoxlayan qruplar isti xəbərlərimiz, isti xəbərləri yoxlamaq çətindir, çünki detalları məlum olmur yəni ictimaiyyətə. Bir qədər çətin olur isti xəbər yoxlamaq, amma nəticə etibarilə əllərindən gələn edirlər ki, verilən xəbərlər tamamilə doğru olsun, həqiqət əks etdirsin. Ən əsas təşəbbüs, belə deyək, diqqətə dəyər
təşəbbüs təbii ki, sosial şəbəkələrdən gələn təşəbbüsdür. Sosial şəbəkələr də bu trendin fərqinə varırlar, bilirlər ki, dezinformasiyalar ən çox onların üzərindən, sosial şəbəkələrin üzərindən yayılır. O səbəbdən onlar özləri də artıq bu tip dezinformasiyalarla mübarizə aparmağa qarşılarına məqsəd qoyublar. 2020-ci ildən etibarən Twitter və Facebook sosial şəbəkələrində artıq açıqlamalar, postlar və yaxud da atılan tweetlər yoxlanılır mümkün olduğu qədər. Təbii ki, miqyas o qədər genişdir ki, onun hamısını dənə-dənə yoxlamaq mümkün deyil. Amma hansından ki şübhələnirlər, hansı ki belə deyək, daha çox diqqət cəlb eləyir, daha çox reaksiya gəlir, o postları, o tweetləri yoxlamağa cəhd edirlər. Məsələn, keçən il ABŞ-da prezident seçkiləri vaxtı hamı şahidi oldu Trumpın tweetlərinə və yaxud da postlarına qoyulan blokları. Onlar elə belə qoyulmur. Yəni onların qoyulma səbəbi var, çünki həmin açıqlamalar dezinformasiyaya gəlir. Yəni biri və hər hansı bir şəxsin tanınmayan, dostluğunda 3 nəfər, 5 nəfər, 10 nəfər olan bir istifadəçinin hər hansı bir paylaşım etməsi. Bir də var ki, Trump kimi milyonlarla, yəni tək Amerikada deyil, bütün dünyada izlənilən bir şəxsin dezinformasiya yayması təbii ki, problemdir. Və o səbəbdən onlar deməli bu tip hansı ki dezinformasiya əks etdirir, həmin paylaşımları yoxlayırlar və onu xüsusi ştampla əvvəldən bildirirlər ki, yəni tamam biz bu postu qaldırmırıq, bu paylaşımı qaldırmırıq sosial şəbəkədən, amma bunu oxuyan nəzərə alsın ki, bu dezinformasiyadır, həqiqəti əks etdirmir, kifayət qədər belə sübuta malik deyil. Azərbaycanda da fakt yoxlarının yaranması əsasən dünyada olan trendlə bağlıdır. Yəni sosial şəbəkələrdə olan dezinformasiyanın yayılması və yaxud da ki, publik şəxslərin, ictimai tanınmış şəxslərin açıqlamalarının doğru olub-olmadığını bilinməməsi insanları bəzən manipulyasiya edir, cəmiyyət manipulyasiyaya məruz qalır. O səbəbdən də belə bir təşəbbüs irəli sürülüb ki, həm siyasətçilərin, ictimai şəxslərin, publik fiqurların açıqlamalarını yoxlayacağıq, həm də cəmiyyətdə sosial şəbəkədə mövcud olan dezinformasiyaları yoxlayacağıq. Əslində, yəni sosial şəbəkələrin həyatımıza təsiri o qədər barizdir ki, onu yəni ayırmaq mümkün deyil artıq ictimai açıqlamalardan, ictimai şəxslərin açıqlamalarından. Məsələn, belə bir araşdırma aparılıb ABŞ-da, NewsGuard adında bir media araşdırması qurumudur. Deməli 2020-ci ildə ABŞ-da 100 ən çox oxunan media qurumunun sosial media hesabları CNN-dir, BBC-dir filan, yəni ən çox oxunan 100 media qurumunun sosial media hesablarına gələn reaksiya 2019-cu ilə nəzərən 2 dəfə artıqdır. Yəni 2019-cu ildə təxminən 8 milyarda yaxın reaksiya gəlibsə, yəni bəyənmə, paylaşım, şərh kimi reaksiya gəlibsə, 2020-ci ildə bu 2 dəfə artıb. Yəni sosial şəbəkələrdə olan artım təkcə adi bir belə deyək, ədədi silsilə ilə artım deyil. Artıq bu həndəsi silsilə ilə artımdır. Artıq bir neçə qata çatır bir ilin ərzində. Yəni həm siyasətçilərin açıqlamaları, həm sosial şəbəkə tərəfindən sosial şəbəkə tərəfində olan bu dəyişikliklər belə bir təşəbbüsün də Azərbaycanda da ortaya qoyulmasına səbəb oldu. Onsuz da dünyada bir trend idi. Azərbaycanın da olması yaxşı olar deyə düşünüldü. Azərbaycanda olan fakt yoxlayan, yəni fakt yoxla fakt checking Azərbaycanın, fakt yoxla Azərbaycanın əsas məqsədi, belə deyək, yoxlama faktları yoxlama məqsədi yəni bu səbəbdən, yəni aşağıdakı səbəblərdəndir. Birincisi, daha doğrusu aşağıdakı faktları yoxlamağa cəhd edir. Birincisi, siyasətçilərin açıqlamalarını yoxlayır. İctimai şəxslərin cəmiyyətə, ictimai fikrə təsir edə biləcək, yəni mütləq deyil ki, siyasətçi olsun, ola bilər elə bir alimdir, professordur və yaxud ictimai xadimdir ki, onun cəmiyyətə, ictimai fikrə ciddi mənada təsiri var. Onları yoxlayır. Sonra sosial mediada çıxan xəbərləri, paylaşımları yoxlayır. Media qurumlarının verdiyi xəbərləri yoxlayır, nə qədər doğru olub-olmadığını cəmiyyətə çatdırır. Bir də ki, Azərbaycanda fakt yoxlanan bir başqa bir tərəfi də ondan ibarətdir ki, o eyni zamanda watchdog funksiyası həyata keçirir. Azərbaycanda olan, belə deyək, Azərbaycanda qanunvericiliyini, verilən qərarları, insan haqqlarına, dünyada mövcud olan hüquq praktikasına nə qədər uyğun olub-olmadığını yoxlayır. Bu da bir təşəbbüsdür fakt yoxla tərəfindən.
Bir də son dövrdə biz artıq biz başlayarkən fəaliyyətə sırf siyasətçilərin açıqlamaları yoxlamaq, ictimai şəxslərin, publik fiqurların açıqlamalarını yoxlamaq məqsədi ilə başlamışdıq. Amma sonradan son 1 ilə yaxındır təxminən biz eyni zamanda medianı da yoxlayırıq. Xüsusən pandemiyanın Azərbaycana gəlişi göstərdi ki, Azərbaycanda kifayət qədər mediada bu sahədə boşluqlar var. Kütləvi şəkildə dezinformasiya yayılır, kütləvi şəkildə sosial media hesablarından propaganda nümunələri yayılır. Sırf pandemiya kontekstində ilk dövrlərdə və biz belə qərara gəldik ki, eyni zamanda sosial medianı da, media qurumlarını da yoxlayaq. Eyni zamanda bizim şəxsi olaraq səhifəmizə gələn informasiyaları da yoxlayırıq. Yəni bəzi yazırlar ki, bu faktlar təqdim olunur mediada. Bunlar doğrudan və yaxud da yanlışdırmı? Onları da yoxlayırıq. Pandemiya dövründə biz hardasa 8-ə yaxın video dərc elədik miflərlə bağlı, pandemiya ilə bağlı. Məsələn, həmin dövrlər elə bir dövr idi ki, hamı informasiyasız idi. Hamı bir-birinə səhiyyə, tibbə uyğun olmayan, tibbi göstərişə uyğun olmayan məlumatlar məsləhət verirdi. Sarımsaq yeyin, nə bilim, spirtli içki qəbul eləyin pandemiyaya qarşı. Biz bu mifləri yoxlayıb ictimaiyyəti məlumatlandırırdıq. Bir də Qarabağda konflikt başlayan vaxt bizə çox böyük belə deyək, izləyici axını oldu. Biz davamlı olaraq sosial mediada çıxan şəkilləri, videoları, xəbərləri yoxlayırdıq. Onların nə qədər doğru olub olmadığını haqqında ictimaiyyəti məlumatlandırırdıq. Onda həm izləyici baxımından, həm gələn reaksiyalar baxımından, həm səhifənin belə deyək, mesaj qutusuna gələn məktublar baxımından çox belə deyək, aktiv dövr idi. Hamı maraqlanırdı, hamı bilmək istəyirdi. Çünki cəmiyyəti maraqlandıran hadisələrdir. İnsanlar adətən hər kəsə toxunan hadisə olduğuna görə insanlar maraqlı olurlar bu tip məsələlərdə. Azərbaycanda fakt yoxla ilə bağlı xüsusi bir çətinlik, yəni faktların yoxlanması prosesi ilə bağlı çətinlik ondan ibarətdir ki, fakt yoxla ilə bağlı faktların belə deyək, yoxlanması ilə bağlı Azərbaycanda datalar kifayət qədər deyil. Biz data tapmaq üçün çox çətinlik çəkirik faktları yoxlayarkən. Çünki qurumlar davamlı olaraq dərc eləmirlər dataları və biz də məcbur oluruq ki, ya dünyada istifadə olunan, dünyada belə deyək, beynəlxalq səviyyədə dərc olunan reportlara, hesabatlara istinad eləyək və yaxud da ki, hər hansı bir quruma sorğu göndərək həmin cavabı almaq üçün. Əsas iş prosesində çətinlik bu olur. Bir də ki, gələcək perspektivdə daha çox dezinformasiyalarla bağlı işləməyi planlaşdırırıq. Sosial media diqqətimizi artırmağı planlaşdırırıq. Media qurumlarının fəaliyyətinə, onların paylaşdığı xəbərlərə diqqət artırmağı planlaşdırırıq. Bundan əlavə biz həm də mif kimi, propaganda kimi, hansı ki, cəmiyyətin manipulyasiyasında böyük rol oynayır. Bunları da yoxlayırıq. Xarici ölkələrin propaganda nümunələrini yoxlayırıq və yaxud da ki, hamı tərəfindən doğru olaraq qəbul olunan, amma əslində reallığı əks etdirməyən miflər var ki, onlar cəmiyyətin manipulyasiyasında böyük rol oynayır. Həm ictimai məsələlərdə, həm səhiyyə məsələlərində, həm siyasi məsələlərdə və dünyagörüşü məsələlərində olan miflər var. Bu mifləri yoxlayırıq və cəmiyyəti bu barədə məlumatlandırırıq. Dediyim kimi, media qurumlarının, ictimai şəxslərin açıqlamaları cəmiyyəti manipulyasiya edir. Əvvəl də edirdi, indi də edir, gələcəkdə də edəcək. Bunlar bu iş prosesinin bir parçasıdır. Xəbər varsa, orada yalan xəbər də olacaq. Açıqlama varsa, orada yalan açıqlama da olacaq. Fakt yoxlarının da məqsədi odur ki, bu yalanları, yanlışları, manipulyasiyaları nümunə olaraq tapıb, onları işləyib, cəmiyyətə təqdim edib, onları məlumatlandırmaqdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.